Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayru nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin selamun aleykum ve rahmetullah. Bizim bugünkü dersimiz kesen dersin devamı olarak Allah Teala'nın sübutu sifatlarından olan irade barəsindədir. Kesen derste işare olundu ki, Allah'ın murid olması, yani Allah'ın irade sifatinin olması bütün alimler tarafından kabul olunmuş meseledir. Ve bunda hiç şək şübhə yoktur. Ki Kur'an'da ayeler var, hadisler var. Ve bunu esasen diyebiliriz ki, Allah'ın sübutu sifatlarından biri muriddir. Müdrik, murid, alim, qadir, hey. Ama İxtilaf buradadır ki, bu iradə sifəti və Allah'ın murid olması bu sifət Allah'ın zatı sifətlərindəndir, yoxsa feili sifətlərindən. Burada ixtilaf var idi, bir neçə məsələyə keçən dərsimizdə işarə olundu və gərək bu ixtilafı həll etmək üçün iradənin həqiqi mənasına, iradənin məfhumuna diqqət yetirək. Bəzi alimlərimiz, böyük alimlər, İradəni elm sifətinə qaytarıblar. İradə, yəni Allah müteal, nizam-ı əhsən bəzi filosoflar, nizam-ı əhsənə olan elmi, yəni ən münəzzəm və ən kamil olan bu yaranmış kainata olan elmi bir növ Allahın iradəsidir. Və yaxud da Allah müteal'ın bəzi işlərdə olan, necə deyərlər, məsləhəti, yəni bəzi işlərdəki bilir məsləhət var və onu yaradır və bəzi şeylərdə məfsədə var, zərər var, onu yaratmır. Allahın bu xas elminə iradə deyilir. Bəzi alimlər də bu fikirlərdir. Əgər mən söhbətimin əsas məqsədi budur ki, əgər iradə sifətini hər hansı bir alim Allahın elm sifətinə qaytararsa, təbii ki, elm sifəti Allahın zatı sifətləri olduğu üçün iradə də Allahın zatı sifətlərindən olacaq. Və yaxud da bəzi alimlər, o cümlədən Ayətullah Subhani özünün kitablarında, ilahiyyət kitabında buyurur ki, Allahın iradəsindən məqsəd Allahın qadir muxtar olmasıdır. Yəni, həqiqətdə Ayətullah Subhani iradə sifətini Allahın qüdrətinə qaytarır. Əgər təbii ki, iradə sifətini biz bu cürə qəbul etsək, bu mənaya təfsir etsək, yenə də deyə bilərik ki, iradə Allahın zatı sifətlərindən biridir. Bəs bunu əsasən iradəni diqqət yetirmək lazımdır. Biz necə təfsir edirik, necə tərif edirik, necə izah edirik? Əgər iradəni elm sifətinə, qüdrət sifətinə bir hər hansı alim qaytararsa, təbii ki, qüdrət sifəti, elm sifəti, zatı sifət olduğundan iradə sifəti də zatı sifətlərdən olacaq. Məsələn, mən burada işarə edim Fazil-i Miqdad, Bab-ı Hadəşər kitabının şərhində belə bir cümləsi vardı. Buyurur, əvvələn buyurur ki, İttəfəqəl muslimunə ələ vəsvihi bil iradə. Yəni, bütün müsəlmanları istəyir, yəni məzhəbindən asılı olmayaraq, bütün İslam alimləri qəbul edirlər ki, Allahın sifətlərindən biri iradə sifətidir. Lakin vəxtələfu fi mənaha. Lakin onun mənasında, iradənin mənasında ixtilaf ediblər. Hər alim bir cəhətdən iradəni məna edib, o məna əsasında iradənin zati sifət olması və yaxud da feili sifətli olmağı fərq edəcək. Məsələn, Əbul Həsən el-Bəsridən nəql edir ki, onun nəzərində iradə hiyə ibarətün ən elmihi təala bima fil feili minəl məsləhə ədda ilə icadihi. Buyurur ki, Allahın iradəsindən məqsəd Allahın müəyyən feillərdə olan məsləhətə elmidir. Və bu məsləhəti bilməklik səbəb olur ki, Allah müteal həmin o feili icad eləsin, yaratsın. Bu, Əbul Həsən-i Bəsrinin tərifidir. Fazil-i Miqdadda özünün kitabında, həmin Bab-ı Hadəşərin şərhində buyurur ki, Əl-Həqqu maqalə. Yəni, həqiqət də budur. Yəni, mən də bunu qəbul edirəm. Əgər iradəni elm kimi biz təfsir etsək, lakin mütləq elm yox, xas bir elm. Yəni, feillərdə olan məsləhətə elmin olmasına bu tərifdə iradə deyilir. Əgər iradəni biz belə tərif etsək, təbii ki, iradə Allahın zatı sifətlərindən olacaqdır.
Amma biz keçənki dərsdə də işarə olundu ki, bizim qədim alimlərimizdən Şeyx Mufid Əvailül Məqalə kitabında və müasir alimlərindən baxmayaraq ki, dünyasını dəyişib Əllamə-i Təbatəbay Nihayətül Hikmə kitabında buyururlar ki, iradədən məqsəd, yəni biz gərək iradəni iki qismə bölək, iradəyi təkvini, iradəyi təşrii. İradəyi təkvini ibarətdir Allahın necə deyirlər, öz feillərini icad etməyə, iradəyi təkvini, yəni yaradılış aləminə məxsus olan iradə. Amma iradəyi təşrii budur ki, Allah Taala bəzi feillərə insanları, mələkləri ya digər varlıqları nedir? Əmr edir ki, filan şeyi edin. Buna da deyilir iradəyi təşrii. Bu mənanı demək olar ki, Əllamə Təbatəbay da qəbul edir. Və mən nəticə almamışdan qabaq, mən keçən dərsində əvvəlində işarə etdim ki, İradə barəsində əsas 3 dənə sual vardır. Birincisi budur ki, iradə Allahın zatı sifətlərindəndir, yoxsa feili sifətlərindən. Biz bu nəticəni aldıq ki, əgər iradəni elm sifətinə, qüdrət sifətinə qaytarsaq, Allahın xass olan qüdrəti kimi tərif etsək, Allahın xass olan elm kimi tərif etsək, Allahın elmi və qüdrəti zatı olduğu üçün iradə sifəti də zatı olacaq. Amma yox, elm sifətinə, qüdrət sifətinə təfsir etməsək, tərif etməsək, bu olacaq Allahın feili sifətlərindən. Biz rivayətlərə və hədislərə də müraciət etdikdə görürük ki, Allahın iradə sifətin elm sifətinə, qüdrət sifətinə qaytarmamışdır. Bəlkə Allahın öz necə deyir, feilləri ki, yaradır, o yaratmağa, ehtas eləməyə iradə deyilir. Bəs buna əsasən, bir çox alimlər, o cümlədən Şeyx Mufid və yaxud da Əllamə Təbatəbay və bir sıra alimlər buyururlar ki, iradə xas bir sifətdir, nə bunu elmə qaytarmırıq, nə necə deyə Allahın qüdrətinə qaytarmırıq, lakin Allahın zatı sifətlərindən deyil, bəlkə feili sifətlərindəndir. Amma ikinci sualı ki, işarə olundu ki, Allahın iradə sifəti barəsində sual olundu, bu Allahın bu iradə sifəti hadisdir, yoxsa qədimdir? Təbii ki, əgər biz yenə də bu mətləbə işarə edək, iradə sifəti elm sifətinə, qüdrət sifətinə qaytarılsa, elm və qüdrət qədim olduğu üçün, həmişə Allahın zatında olduğu üçün iradə sifəti də qədim olacaq. Amma əgər bunu feili sifətinə qaytarsaq, təbii ki, bu hadisə olacaq. Amma üçüncü sual bu, iradə sifətidir. Bir sifətdir, yoxsa birdən artıqdır. Şeyx Mufidin buyurduğuna əsasən Allah Mütəalın iradəsi iki qisimdir. İradəyi təkvini və iradəyi təşrii. İradəyi təkvini Allahın öz feillərinə olan, necə deyirlər ki, öz feillərin iradəyiləri icad edir. Buna deyirlər iradəyi təkvini. Amma əgər Allah Taala bəzilərindən, öz bəndələrindən, mələklərindən, digər varlıqlarından ki, əmr edir filan şeyi edin, onların icad etməyinə, daha doğrusu onlara əmr etməyə iradəyi təşrii deyirlər. Əlbəttə, iradəyi təşvini və iradəyi təşrii başqa məqamlarda da gərək bəhs olursun, cəbru ixtiyar bəhsində, inşallah bu öz yerində daha ətraflı bəhs olunacaq. Hal-hazırda bizim bəhsimiz iradə sifəti barəsindədir. İradə sifəti bir sifətdir, yoxsa bir neçə sifətdir? Pəs əvvələn, Allahın iradə sifətinin zatı və feili olması ixtilaflıdır. Elm və qüdrət sifətinə qaytarsaq, zatı olur, qaytarmasaq, feili olur. İradə sifəti, əgər elm və qüdrət sifətinə qayıtsa, təbii ki, Allahın zatı sifətindən əlavə, eyni zamanda qədim olur və hadis olmur. Amma əgər, necə deyərlər, zatı sifətdən olmasa, elm və qüdrətə qayıtmasa, bu hadis olacaq və nəhayət, Allah mütəalın iradə sifəti bir deyil, bəlkə ikidir, iradəyi təkvini və iradəyi təşrii. İradəyi təkvinidən məqsəd Allahın yaratmasına deyilir, iradəyi təşrii Allahın əmrlərinə deyilir. Mən bu iradə bəhsini tamamlamaq üçün istəyirəm bir neçə hədislərə də işarə edək, görək hədislərdə iradə necə deyərlər, necə təfsir olunur. Bir rivayəti Asim ibn Hümeyd, ya Asim ibn Həmid, İmam Sadıq əleyhissalamdan nəql eləyir, buyurur ki, qultu, ləm yəzəlillahu muridən. İmam Sadıq əleyhissalamdan soruşdum ki, Allah daimən murid idi. Diqqət yetirək, bu ravinin sual etməkdən məqsədi budur ki, istəyir Allahın iradə sifətinin qədim və yaxud da hadis olmağın
soruşsun. Və yaxud da mürid sifəti, elm və qüdrət sifəti kimi zati sifətlərdəndir, yoxsa yox, bu barədə sual edir. Amma İmam Sadiq əleyhissalamın cavabına diqqət yetirək. İmam Sadiq əleyhissalam buyurur ki, qalə innəl müridə la yakunu illa li muradin ma'ahu. Mürid sifəti olmaz, məgər o surətdə ki, onun kənarında murad da olsun. Biz feili sifətlərdə nə demişdir? Feili sifətlər o sifətə deyilir ki, Allahın hər hansı feili nəzərə alanda onu biz Allaha nisbət verə bilərik. İmam Sadiq açıq-aşkar surətdə buyurur ki, mürid ancaq o surətdə olur ki, murad da olsun. Yəni, Allah iradə edir. Nəyi iradə edir? O iradə etdiyi şeyi nəzərə alandan sonra biz mürid deyə bilərik. İmam Sadiq əleyhissalam bu hədisinə əsasən, Allah mütəalın iradə sifəti qədim deyil və zati sifətlərdən deyil. Bəlkə feili sifətlərdəndir, özü də hadisdir. İmam Sadiq əleyhissalam hədisin davamında buyurur ki, Ləm yəzəlillahu alimən qadirən. Allah bəli, daimən, əvvəldən, zatən, qədimdən həm alim idi, həm də qadir idi. Amma sümmə əradə, sonradan iradə elədi. Pəs iradə sifəti sonradan oldu. Əgər pəs sonradan oldusa, əvvələn feili sifətlərdəndir, zati sifətdən deyil və həmçinin hadisdir, qədim deyil. Diqqət yetirək, İmam Sadiq əleyhissalam alim və qadir sifətin iradə sifətindən ayrıldı. Allah Taala həmişə alim və qadir olub, amma müəyyən müddətdən sonra iradə edib. Bu bir rivayət. İkinci bir rivayət Səffan ibn Yəhya buyurur ki, Qult li Əbil Həsəni əleyhissalam, əxbirni ənil iradə minəllah və minəl xəlq. Mən sual etdim ki, iradə barəsində Allahdan olan iradə nədir? Yəni, Allahın iradəsindən məqsəd nədir? Və məxluqatın iradəsindən məqsəd nədir? İmam geniş cavab verdi və buyurur ki, Əl iradətun minəl xəlq az-zəmir. İnsanlardan, məxluqatdan olan iradə batini bir şeydir. Keçən dərsdə də işarə olundu. Mən oturur fikirləşirəm hər hansı bir feil haqqında, onun xeyri barəsində, zərəri barəsində fikirləşirəm. Görsəm ki, və 100% bilsəm ki, bunun xeyri vardır mən üçün, mən qərara gəlirəm, təsmim tuturam, filan işi edim. İnsanların iradəsi budur. Amma bu mənanı biz Allaha nisbət verə bilmərik. Və əmma minəllahi təala, amma Allahın iradəsindən məqsəd, fə iradətuhu ihdasuhu. Allahın iradəsindən məqsəd Allahın müəyyən şeyləri yaratmasıdır. La qeyr, bundan başqa biz iradəni Allaha nisbət verməliyik. Həqiqətdə İmam əleyhissalam bu hədisində iradəyi təkviniyə işarə edir. Allahın iradəyi təkviniyəsindən məqsəd Allah öz məxluqatını yaratması deməkdir. Və başqa bir hədisdə Muhammed ibn Müslim İmam Sadiq əleyhissalam nəql edir ki, İmam Sadiq əleyhissalam buyurdu ki, Əl-məşiyyətu muhtəsədun. Yəni, bu məşiyyət də həqiqətə iradənin bir mənasıdır. Bu ki, məşiyyət muhtəsdir, yəni hadisdir, sonradan yaranandır. Onun açıq, aydın surətdə bu hədislərdə iradə sifətinin hadis olmağı və həmçinin feili sifətlərdən olması və həmçinin mütəəddid olması da açıq, aydın şəkildə görünür. Amma mümkündür siz deyəsiniz, əgər bu cürə hədislər varsa, nə üçün bizim bəzi alimlərimiz Fazili Miqdad kimi və yaxud da Ağay Subhani kimi iradə sifətin zati sifət bilir, qədim sifəti bilir? Artıq bu əmma əgər əsasındadır. Onlar iradəni elm kimi təfsir etdikdən sonra buyururlar ki, qədimdir və yaxud da zatidir. Yəni, o tərif əsasında bunu deyiblər. Amma əgər o təriflər olmasa, biz əgər hədislərə müraciət edək və hədislərdən bunlar özü də qəbul edir ki, iradədən məqsəd, iradə feili sifətdir, hadis olan bir sifətdir və iradə bir yox mütəəddiddir. İradəyi təşvini və iradəyi təşrii. İradə barəsində biz bu qədərində kifayətlənir. İnşallah gələn dərsimizdə Allahın digər sifət sübutiyyəsindən olan Allahın mütəkəllim olması barəsində olacaq. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.